Kardeşler təcili bunu paylaşın, təcili olarak paylaşın. Ermənistanda hal-hazırda bu addımı atanların vərvələsi bülüyərək oranı zəlzəliyə bürümüşdür. Ermənistanda hal-hazırda neçə gündür zəlzələ davam edir. Zəlzələ. Torpağın zəlzələsi yox ha, siyasətlərinin dağılmasının zəlzələsi. Erməni lobbisi dağıla gedirir. Zəlzəliyə bax ha, gör nə zəlzələdir, gör nə gəlir bunların üstünə, zəlzələ. Azerbaycanım benim, güzel termesi kendi, Azerbaycanım.